İyulun 2-sində gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Lakin gün ərzində bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın istiliyi gecə 20-23 dərəcə isti, gündüz 28-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 55-65%, gündüz 40-45% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağətəy rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər arabir duman olacaq, şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın istiliyi gecə 20-25 dərəcə isti, gündüz 28-32 dərəcə isti, dağlarda gecə 9-14 dərəcə isti, gündüz 14-18 dərəcə isti olacaq.